Dostlar, bir daha salam. Hər vaxtınız xeyir olsun. Xankəndidən bir daha sizləri salam olmaqdan qürur hissi duyuruq. Mən və həmkarım Rövşən müəllim. Salam, salam olsun. Bəli, bu gördüyünüz gözəllik Xankəndi şəhərindədir. Xanın kəndindədir. Baxın, görün necə möhtəşəmdir. Yüngül vari yağış yağır. Biz qayıdırıq Xocalıya. Hava çox möhtəşəm və səsdən də eşitdiyiniz kimi bizim üçün ikinci mənəvi bir yükü, mənəvi bir ağırlığı olan digər bir şəhərimizə, Xocalı şəhərinə gedirik. Xocalıya. Və videonu saxlamadan davam edəcəm. Bacardığım qədər getdiyimiz küçələri sizlərə göstərməyə çalışacağım. Oradan belə bir gözəl bir mənzərə açılır. Görürsünüz. Bir daha Allahdan şəhidlərimizə rəhmət diləyirəm. Qazilərimizə can sağlığı. Allah ordumuzu qorusun. Allah ordumuzu hər zaman müzəffər etsin. Və üç rəngli bayrağımızı hər zaman zirvələrdə etsin. Qəzasız, bəlasız, döyüşsüz, heç bir şey olmadan siyasət yoluyla, diplomatiya yoluyla inşallah Zəngəzurumuzu da azad görərik. O torpaqlara, Qərbi Azərbaycana da qayıtdığımız günlər olar və digər tarixi torpaqlarımıza həmçinin. Belə. Yəni, insan nə deyəcəyini bilmir. Çox, çox, çox gözəl bir hisslər yaşayırıq bu anda. Allaha şükürlər olsun. Nəsə yaşamalı yerdir bura. Həqiqətən çox gözəl. Rövşən müəllim də dediyi kimi əsl yaşamalı, möhtəşəm bir yerdir. Gözəl. Bayrağımız. Biz artıq yavaş-yavaş yaxınlaşırıq hara? Onların o məşhur saxta mürdəşir heykəllər qoyduğu mürdəşir sifət bir heykəl var. Onun yanına yaxınlaşırıq. Onu da sizə göstərməyə çalışacağım. Artıq Xankəndi şəhərinin çıxışındayıq, belə deyək. Çox gözəl, səliqəli xan çınarları, cökə ağacları, yol ortası güllər. Bax, burada indi ağacların məsafəsindən siz həmin heykəli görəcəksiniz. Rövşən müəllim, biraz imkan daxilində bax, bu heykəl gördüyünüz həmin o heykəldir. Bu qədər hələlik. Növbəti məkanlarda görüşmək diləyi ilə.